Hər vaxtınız xeyir olsun. Real TV-nin efirində Yeganə Əskərovadır. Ötən gün ölkə başçısı əhalinin müdafiəsini gücləndirmək məqsədi ilə daha bir sosial paketi təsdiq etdi. Prezident İlham Əliyevin sərəncamına əsasən minimum əmək haqları artırılaraq 180 manatdan 250 manata çatdırıldı. Biz hazırda ölkədə həyata keçirilən sosial islahatlarla bağlı İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı ilə danışacağıq. Xoş gördük Vüsal müəllim. Salam. Vüsal müəllim, bu ölkədə həyata keçirilən sosial islahatların yeni sosial paketlə bağlı sizin fikirlərinizi öyrənmək istəyərdik. Yəni, nə qədər insana şamil olunacaq? Cənab Prezident tərəfindən təqdim olunan inqilabi sosial paket bu il artıq ikinci belə bir sosial paketdir. Bildiyiniz kimi, ilin əvvəlində təqdim edilmiş sosial paket maaş, pensiya, müavinətlərin artılmasını özündə ehtiva etməklə, 3 milyondan çox insanı əhatə etməklə, 2 milyard manatdan artıq maliyyə tutumuna malik idi. İndiki halda 18 iyun 2019-cu il tarixdə Cənab Prezidentin təqdim etdiyi geniş inqilabi sosial paket isə 2 milyon nəfər insanımızı əhatə edəcəkdir. Xüsusi olaraq da minimum aylıq əmək haqqının artmasını qeyd etmək lazımdır ki, bu artıq Azərbaycanda ikinci dəfədir bu il baş verir. Bildiyiniz kimi, fevral ayının 8-də minimum aylıq əmək haqqı 130 manatdan 180 manata çatdırılmışdı. Dünən isə Cənab Prezident minimum aylıq əmək haqqını daha 40% artıraraq 250 manata çatdırmışdı və hal-hazırda minimum aylıq əmək haqqı yaşayış minimum, yəni 180 manatdan 40% çoxdur. Və bu il ərzində minimum aylıq əmək haqqı Azərbaycanda iki dəfə artırılmışdı və artıq alıcılıq qabiliyyəti pariteti nöqtəyi nəzərindən minimum aylıq əmək haqqı MDB məkanında Azərbaycanın səviyyəsi ikincidir. Yəni, bu kifayət qədər yüksək bir göstəricidir və minimum aylıq əmək haqqının artması təksə Azərbaycanda 950 min nəfərə yaxın insanımızı əhatə edəcək ki, onların 600 min nəfəri dövlət sektorində çalışan vətəndaşlarımızdır, 350 min isə özəl sektorində çalışan vətəndaşlardır və dövlət büdcəsindən il ərzində minimum aylıq əmək haqqının artması nəticəsində maaşların artmasına çəkiləcək xərclər 780 milyon manat olacaqdır. Gördüyünüz kimi, bu kifayət qədər əhatəli və maliyyə tutumlu inqilabi bir dəyişiklikdir. İkinci istiqamət dövlət qulluqçularının vəzifə maaşlarının 50% qədər artırılmasıdır. Üçüncü istiqamətdə bildiyiniz kimi, hərbi və hüquq mühafizə orqanlarında deməli, pul təminatı və aylıq vəzifə maaşları da 40% qədər artırılmışdır. Eyni zamanda ümumtəhsil məktəblərində və peşə təhsili məktəblərində diaqnostikadan keçmiş müəllimlərimizin də maaşları 20% artıb. Bu, təxminən 160 minlik bir kontingentdir, böyük bir kontingentdir və bu artma dövlət büdcəsindən illik əlavə olaraq 240 milyon manat da vəsait xərclənəcəkdir. Gördüyünüz kimi, paket 2 milyon dediyimiz kimi insanımızı əhatə edir və 1 milyard manatdan artıq bir maliyyə tutumuna malikdir və bu Azərbaycanda Cənab Prezidentin vəd verdiyi sosial rifah halının daha da yaxşılaşdırılmasına daha bir nümunədir. Yəni, bunun ən birinci göstəricisi ondan ibarətdir ki, əhalinin sosial rifah halı yaxşılaşır. Nəyin hesabına? Onun hesabına ki, Azərbaycanda düzgün iqtisadi islahatlar kursu həyata keçirilir, düzgün iqtisadi siyasət həyata keçirilir, ölkə iqtisadiyyatı güclənir və güclənən iqtisadiyyat isə əlbəttə büdcənin gəlirlərini artırır. Və büdcənin gəlirləri istər Vergilər Nazirliyi, istər Dövlət Gömrük Komitəsinin xəttinlə bu il əvvəlki illə müqayisədə ən azı 20% artır. Və əlbəttə bu aylar üzrə fərqlənə bilər, amma artım nəzərə çarpacaq dərəcədədir və bu artım hansı istiqamətdə xərclənəcək, artıq bunu Cənab Prezident müəyyənləşdirir və Cənab Prezidentin siyasətinin mahiyyətində Azərbaycan vətəndaşı dayandığına görə, bu siyasət güclü sosial xarakter daşıdığına görə Cənab Prezident dövlət büdcəsinin artan imkanlarını əhalinin sosial rifah halının yaxşılaşmasına, o cümlədən maaşların, pensiyaların, müavinətlərin artırılmasına istiqamətləndirir. İkinci çox vacib bir məqam ondan ibarətdir ki, əhalinin gəlirləri artdıqsa ölkədə iqtisadi canlanma baş verir və buna bir multiplikator effekti deyilir və mən düşünürəm ki, bu gəlirlərin artması ölkədə iqtisadi artımın dinamikasına əlavə bir stimul verəcək. Yəni, iqtisadi artımla sosial rifah halı bir-birinə qarşılıqlı təsir göstərən faktlardır. Üçüncü vacib məqam Real TV-nin imkanlarına istifadə edib onu demək istəyirəm ki, bu heç bir inflyasiya gözləntisi, heç bir inflyasiya təzyiqi yaratmır. Çünki Cənab Prezidentin bu ilə həyata keçirdiyi bütün bu sosial paket, dövlət büdcəsinin əlavə
xərcləri. Ötən il Cənab Prezident aprel ayının 11-də Azərbaycan xalqının yenidən etimadını qazandıqdan sonra hökumətə verdiyi tapşırıqlar çərçivəsində, büdcə hazırlığı çərçivəsində nəzərdə tutulmuşdur. Yəni 2019-cu ilin büdcəsi 2018-ci ildən tərtib olmağa başladı və bütün bax bu xərclər əvvəlcədən büdcədə nəzərdə tutulmuşdur ki, Cənab Prezident indi onu sərəncamlar vasitəsilə həyata keçirdir və əvvəlcədən nəzərdə tutulduğuna görə bunun heç bir inflyasiya təzyiqi yoxdur. Və gördüyünüz kimi ilin əvvəlindən əhalinin nominal gəlirləri təxminən 6%-ə qədər artmışdı bu aya qədər. İndi bu artımdan sonra daha da bu sürətlənəcəkdir. Amma inflyasiya cəmi 2,4%-dir. Yəni, əhalinin nominal gəlirlərinin artım sürəti inflyasiyadan 2,5 dəfə daha çoxdur. Və növbəti sosial paket də bu artımı daha da artıracaqdır. Və bu o deməkdir ki, əhalinin təkcə nominal gəlirləri yox, real gəlirlər, yəni alıcılıq qabiliyyəti artır. Çox vacib məqamlardan biri ondan ibarətdir ki, Cənab Prezidentin həyata keçirdiyi sosial paket insanlarımızın daha çox az gəlirli hissəsinə təsir göstərir. Məsələn, minimum aylıq əmək haqqının artması, digər tədbirlər. Bu isə ölkədə sosial ədalətin daha da güclənməsinə, gəlirlərin əhali qrupları arasında daha ədalətli bölgüsünə, daha bərabər bölgüsünə öz tövbəsini verir. Mən düşünürəm ki, bax, bütün bunların fonunda biz Azərbaycanda dayanıqlı, davamlı, sabit inkişafın şahidi olacaq və Cənab Prezident artıq özünün də qeyd elədiyi kimi sosial islahatlar paketi davam edir. Artıq Cənab Prezidentin imzasında Milli Məclisə əmək pensiyalarının haqqında qanuna müvafiq dəyişikliklə bağlı sənəd də daxil olmuşdur. Bu sənədə əsasən deməli, minimum aylıq pensiyanın məbləği də 160 manatdan artıq 200 manata qaldırılacaqdır oktyabr ayının 1-dən etibarən. Gördüyünüz kimi, islahatlar paketi kifayət qədər genişdir, əhatəlidir, inklüzivdir. Bütün Azərbaycandakı sosial təbəqələri əhatə edir. Və bu təsadüfi deyil ki, əhalinin çox yaxşı mənada Cənab Prezidentə etimadının daha da artmasına şərait yaradır. Və bu, Cənab Prezidentlə Azərbaycan xalqının arasında bir etimad votumudur. Çox doğmalıqdır, yaxınlıqdır. Və hamı indi başa düşür ki, Azərbaycan iqtisadiyyatında aparılan bütün bu işlərin hamısının fövqündə, əsas mərkəzində, qayəsində Azərbaycan insanı dayanır, Azərbaycan vətəndaşı dayanır, insan amili dayanır. Çünki iqtisadiyyat güclənmişdir, büdcənin gəlirləri artmışdır. Cənab Prezidentdən asılı idi ki, o artan gəlirlər, deyək ki, infrastruktur quruculuğuna da gedə bilərdi, başqa istiqamətə də gedə bilərdi, sərmayə kimi də yatırılır. Amma Cənab Prezident bunu birbaşa Azərbaycan vətəndaşının marağına xidmət edəcək maaş, pensiya və müavinətlərin artırılmasına istiqamətlənir ki, bu da Cənab Prezidentin siyasətinin güclü, sosial xarakterini, xəlqiliyini göstərir. Çox təşəkkür edirəm. Siz sağ olun. Bir daha qeyd edim ki, ölkə başçısı ötən gün minimum əmək haqlarının artırılması ilə bağlı sərəncam imzaladı və bu sərəncama əsasən ölkədə minimum əmək haqları 180 manatdan 250 manata çatdırıldı və Vüsal müəllimin də qeyd etdiyi kimi bu, deməli, 500 minə yaxın dövlət sektorunda çalışan insanlara şamil olunacaq, həmçinin özəl sektorda çalışan 350 minə yaxın insanımızı əmək haqlarına təsir edəcək. Bizdən bu qədər. Real TV-ni izləməyə davam edin.